Herkesi yeniden salamlayıram dostlar. Ümid edirəm ki, gününüz yaxşı keçir. Belə bir yer düşünün. Ve bu yerde yeriyirsiniz. Ve buranı elə düşünün ki, sağı soluz, meşə, quş ziltiləri və s. və ilə. Hə, bir də yaxşı bir detay verim Xankəndinin. Bura gələndə, Qarabağ torpağına gələndə insanın Qarabağ qanı axır. Yəni mənim özüm də bir Qarabağlı olaraq bir Qarabağ qanı axır. Və istərsiniz insan retro mahnılara qulaq asmağa gəlir. Və Şövkət xanımın da oxuduğum mahnılar mükəmməl. Sözün həqiqi mənasında. Bugün sadəcə elə belə bir rels atacağım. Kiçik bir rels. Amma sabah vlogu sabah mütləq gələcək. Ən uzağı bir günə hazırdır. Editi, orası, burası bir şey çıxarmağa çalışacaq. Ümid edirəm ki, hər şey yaxşı olur.